Che, vai, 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 si dice. Daireler fırlatırız. 200 daire bir tarafa, 200 daire o bir tarafa fırladım. Yaxşıdır. Əlləri saxladıq, yumruqları saxladıq qabağımızda. İyi dönmələr getdi sağa, sola, sağa, sola. Yerə paralel, yerə paralel. Yaxşıdır. Yumruqları saxladıq. Biraz yanaçı dayanırıq kameraya və yumruqların ikisini də atırıq qabağa. Bir, iki, üç, dörd, getdi. Adil yanaçı dur kameraya. Yanaçı dur. Kameraya yanaçı dur Adil. Bak böyle, bak böyle. Böyle işte. Bak böyle. Devam. İbrahim yaşlı da işte İbrahim. Zərbələri alttan, alttan zərbələri. Yandan zərbələr. Davay. Yaxşıdır. Boşaltdıq əlləri. Dərinə nəfəs alın. Boşaldın əlləri. Dərinə nəfəs alın. Dərinə nəfəs alın. Və son 30 dəqiqəni indi işləyəcəyik. Düz zərbələrlə qaçacaqsınız. İndi əksinə bu bir tərəfə dayanın və başlayın qaçmağa düz zərbələrlə. Getdik, tək-tək getdik. Bir-bir düz zərbələrlə qaçma. Getdik. Ay, dizləri yuxarı. Dizləri yuxarı, dizləri qaldırın, dizləri. İndi alttan zərbələrlə getdik. Alttan. Zərbələrlə. Getdik. Seria. Seria. Bir de seria. Yandan zərbələr. Getdik. Seria. Yaxşı, dərinə nəfəs alın. Boşalın, dincəlin.